Algardtiyimin Ağalarov həyat yoldaşı Aliona Gavrilovadan ayrılıb. Qafqazinfo xəbər verir ki, o bu barədə şəxsi Instagram hesabında paylaşım edib. Bu həyatımızda həqiqətən xoşbəxt bir gün idi. Təəssüf ki, hər şey planlaşdırdığımız kimi alınmadı. Birlikdə yaşadığımız hər gün və gözəl qızımız Afinayə görə sənə səmimi qəlbdən minnətdaram. Sən inanılmaz dərəcədə mehriban, xüsus insansan. Həyatımızda növbəti vacib mərhələ əlbəttə övladımızın tərbiyəsidir. Ə biz buna nə ayrılacağıq. Biz birlikdə çoxlu qətitdik və sənə ömrüm boyu böyük hörmətim, minnətdarlığım olsun olacaq deyə Ağalarov qeyd edib. Alyona Gavrilova da ayrılmağına münasibət bildirib. O bu barədə Instagram hesabında qeyd edib. Mənə özümə gəlməyə vaxt verin. Mənim üçün çox ağırdır. Bu gün də anamın ad günüdür. Anlayışınız üçün təşəkkür edirəm. Gələdəki İmin Ağalarov, Alyona Gavrilova ilə 2018-ci ilin iyul ayında ailə qurmuşdu.